Bakıdan Bərdəyə toy gedən yeni yetmə kanalda boğularaq ölüb. 16 yaşlı yeni yetmənin cəsədi bir neçə saatdan sonra sudan tapılaraq ailəsinə təhvil verilib. Bərdə rayonunda ölümlə nəticələnən bədbəxt hadisə baş verib. 2001-ci il təvəllüdlü Göyüşlü kənd sakini Yunisli Cəmil Səboyu oğlu kənd ərazisindən keçən kanalda çimərkən boğulub. 16 yaşlı yeni yetmənin meyiti qonşu kəndin ərazisindən tapılıb. Mərhum Bakıdan Bərdəyə xalası oğlunun toyunda iştirak etmək üçün gedib. Cabir Məmmədov, Şamxal Cəliloğlu, Səs TV, Bərdə.